Salamlar, mən İsbarxanlı Əsmər, 11-ci sinif şagirdiyəm. Sentyabr ayından etibarən Anadolu'nun dərslərinin öz kurslarında iştirak edirəm. Artıq 10 aya yaxındır ki, dərslərimiz davam edir. Türkiyənin 3 universitetin imtihanına girmişəm və ümid edirəm ki, imtihanların nəticəsi yaxşı olacaq. Çünki Anadolu'nun dərslərini seçmişim. Mənim kimi Türkiyənin ən prestijli universitetlərində təhsil almaq istəyən gənclərdə Anadolu'nun dərslərinin öz kurslarına dəvət edirəm.